İnsanın başına bir bəla gələndə, bir hadisə baş verəndə, indi bunu biz ya yaşamışıq, ya da yaşayanları görmüşük. Yəni, bir insan onun başına bir bəla gəlir, ya bir hadisə baş verir. Elə bir hadisə ki, əli hər yerdən üzülür. Əli hər yerdən üzüləndə, onda həqiqətən Allahı çağırır. Fikrində kömək eləyə biləcək bütün vasitələrin hamısından başa düşəndə ki, bunların heç biri kömək eləyə bilmir. Bu an əl hər yerdən üzüldü. Bax, o an həqiqətən Allahı çağırır. İnsanın əli hər yerdən üzülməsə, xalis Allahı çağırmır. Niyə? Çünki başqa yerdən də gözləntisi var. Allahdan başqa heç nəyə arxayın olma. Allahdan başqa nəyə söykənsən, yıxılacaqsan. Allahdan başqa nəyə sığınsan, səni tərk edəcək. Allahdan başqa nəyə güvənsən, vəfasızlıqla üzləşəcəksən. Allahdan başqa bütün mövzularda vəfasızlıq var.